Amin. Allah Mən əzəli qəhrəmanan olmuşam. İkincisi Ağdam döyüşünün batalyonunun, Sabunçara batalyonunda gedən uşaqların üzərində nəzarətçi ana kimi iştirak eləmişəm. Bugünkü gün bizi bura yığdığına görə biz ona uzun ömür, Fərhad müəllimi, Kəbleyə, Məşədiyə bizi o ki, beləncik gündə yadına salıb, vətənin bu ağır günündə, müharibənin getdiyi vaxtında o ki, bütün şəhid ailələrini, şəhid bağlarını, invalid əliləri yadına salıb, toplayıb dövrəsinə, onlara əl uzadır, kömək əlini. Allah onu həmişə kömək əli uzatsın. Allah onun təpəsindən 5 əllə töksün. O da bizdə yerdə qalan əhalisini necə hindi yığıb dövrəsinə, onlarla bölüşür payını, sağ olsun. Biz Ramana qəsəbəsindən gəlmiş, şəhid analarıyıq, kəndimizin əziz uşağı olan Fərhad müəllimə, mən də indi ədəb-veli dinləndirəm, Fərhad müəllimə can sağlığı arz edir. Allah onun ata-anasını rəhmət eləsin ki, belə tərbiyəli oğul böyüdüb. Bu vətənin dar vaxtında, pis vaxtında, ailə öydə çörək tapmayan vaxtında, o ailə kimi yığıb ananı, bacını başına bir parça çörək verir. Biz ona öz dərin minnətdarlığımızı bildiririk. Allah onun ata-anasını rəhmət eləsin. Özünü dünyada can sağlığı, rayonumuzun da icra hakimi Vaqif müəllimin, yağın ki, burada işi var, bunun Fərhad müəllimlə sərətən işləyirlər, ona da can sağlığı. Fərhada da mən bilmirəm nətər özlərinin minnətdarlığımı bildirim. Özüm şəhid anası. Cəhbə xəttində balam var. Erməni ilə hələ üzbəüz oturur. Sağ ol oğlum. Allah sənin uzun ömür versin. Allah sənin ruzunu bol eləsin. Sən də bizim kimi anaları, ataları, balaları yada salasın. Onlar indi mən danışım. Buyurun. İcazə olar. Buyurun. Hörmətli birinci bağışlıyorum. Oğlum bağışla yine sen mən ki, o gündən ki qabul eləmirsən. Mən elə bilmişəm Mirəsədullah, mən üçün şəhid olmayıb da. Sən kimi oğullar, bizi kimi ananı, oğulsuz ananı özü analıq getirmişsən. Allah səni həmişə başının üstündə dayansın. Amin. Amin. Heç dünyada səni neynim deməyəsən. Amin. Səni Allah atıvı, anıvı rəhmət eləsin. Mən 88-ci ildən oğulsuz qalan anıyam. Hələ bugünkü gün necə səndən başqa bir yada salan olmadı ki, bu oğulsuz ananı tək öylərdə qalan ananı gedək birbaşa çıxaq ki, bu oğulsuz ana neynir? Ancaq onu deyin, bağışlayın. Bir 2 il bundan qabaq Həmid ağa şəhid ailəsinin həyətinə gəldi, dedi, Rəfqə xala, bağışla məni, mən bu həyətə gəlmişəm. Gələ bu 1000 manat pulu şəhid ailələrinə dəvət ediblər. Yardım ediblər. Kim bizi kimi anaları, şəhid anası, oğulsuz tək öydə vahid qalan anaları yada salır, Allah həmişə onu yada salsın. Amin. Can sağlıq versin. Amin. Arzumuz budur ki, Allah sənə o qədər var dövlət versin ki, həmişə beləcə ailəni dolandırasan. Amin. Allah atuğun anı rəhmət edəsən. Amin. Can sağlığı arzu edəcək. Amin. Mən Vətən Müharibəsi Əlilləri və Şəhid Ailələr Cəmiyyətinin Sabunçu rayon şöbəsinin sədriyəm. Bizim cəmiyyətdə 400-ə yaxın şəhid ailəsi Qarabağ əlili birləşibdir. Həqiqətən vəziyyət bu dəqiqə həddindən artıq ağırdır. Ona baxmayaraq, vəziyyətin ağırlığı bir yana, bizim vəziyyətimiz bu vəziyyətdən 2 qat ağırdır. 2 qat ağırdır. Bizdə elə əlillərimiz var bu dəqiqə, yataq xəstələrdir. Bunlar durmağa
belə o yeriməyə hamısı qalıb, mərhumdular, yeriyə bilmirlər. Ondan əlavə, bizim rayonumuzda, Sabunçu rayonunda belə xeyirxalq əməllər, xeyirxalq iş sahibləri mövcuddur və onlar hər vaxtı biz müharibənin zərər çəkənləri kimi bizlərin qayğısına qalır. Bundan əlavə, bizim rayonuna belə tədbirlər, məsələn, bunlardan biz göstərik yanında olduğuna görə demirik, biz bunu həmişə deyirik. Hacı Fəhrat həmişə bizimlə maraqlanıb, bizim qayğılarımızla maraqlanıb və buna sübut olaraq mən bunu rəsmidə deyirəm, indi də deyirəm, 50 nəfər bizdən, bizim cəmiyyətdən 50 nəfər ağır vəziyyətdə olanın, onsuz da hamı ağır vəziyyətdədir və bunların içində ağır vəziyyətdə olanların 50 nəfərini götürüb himayəsinə hər ay imkan daxilində köməklik eləyir. Bizim rayonumuzda da belə tədbirlər davam eləyir. Rayonumuzun icra başçısı da yerlərdə imkanlı şəxslərə biz müharibə şəhidlərini, əlillərini mütəməddə yerlərdə imkanlı şəxslərə tapşırır. Çox söz demək olar. Mən şəxsən cəmiyyətimiz adından belə xeyirxalq insanlara uğurlar arzulayıram. Onları Allah Taala həmişə imkanlı eləsin. Belə bizim bu əziyyət çəkənlərimizə həmişə kömək eləsinlər. Bu dəqiqə ağır vəziyyətlidir. Boğulanları boğmaq lazım deyil. Onları çəkib o buruqlarından çıxartmaq lazımdır. Sağ ol hacı. Mən sizə öz minnətdarlığımı bildirirəm. Sağ ol. Allah qoysa səsi parlamentdir. Hamısı da parlamentdir. Amma mən böyükü tədbiri görəndə, neçə il mən orada işləmişəm, böyükü tədbiri görəndə mən biraz şad oldum ki, dedim, balam, nə o Azərbaycanda da belə olan çıxıbdır ortaya ki, bu invalidlər, əlillər, deyib, sahibsiz adamlara sahib durubdur. Mən artıq söz demirəm. Mən sizdən çox elə uzun ömür arzulayıram sənə. Belə işin uvan da olsun, balaların salamat olsun, Allah ömrünü uzun eləsin. Çox sağ ol Günal, sən ki belə xeyirxah işlə məşğul olursan, çox sağ ol Günal. Sənə belə çox sağ ol deyirik, hamımız adını çox sağ ol deyirik. Sağ ol. Bizim hamımızın məqsədi olmalıdır ki, biz bir-birimizi qorumalıyıq. Biz bir-birimizi qorumalıyıq. Belə şəxsləri biz qorumalıyıq. Sözlə demək yox, əməlimizdə biz göstərməliyik ki, belə adamlar o zərər çəkənlərin görürsünüz qayğısına qalır, imkansızların qayğısına qalır. Belə adamları qorumaq lazımdır. Bəli, yox, bunun hamısı biz, mən özüm yenə bu vaxt dediyim kimi, bu müharibədə yaralanmışam və bizdə 400-ə yaxın, bir də mən təkrar edirəm, kollektiv var. Bizim hamımızın məqsədi olmadı ki, belə şəxsləri biz qoruyaq. Heç kəs, hələ indiyənə qədər çox olubdur belə haqq hesablar, deyilənlər televizorda, ayında, bayında, amma belə real hərəkət edənlər olmayıbdır. Real hərəkət edənlər olmayıb. Hələ heç kim, bir məsələn bizim o icra başçısından başqa, bizlə maraqlanan olmayıb. Bir Fərhad müəllimdən başqa, Hacı Fəhraddan başqa. Mən üzünə qarşı demirəm, mənim təbiətimdə yoxdur yaltaqlanmaq. Mən sözü söz kimi deyirəm. Bu adam qənimətdir bizim üçün. Biz kateqoriyalı adamlar üçün. Çünki həmişə bizim qayğımızı çəkir. Allah köməyində olsun. Bir neçə sözdən mən deyim. Biz hamımız alqışlayırıq, Hacı Fəhradın hamımız alqışlayırıq. Mən dəyəcəyim odur ki, olan sözlərim hamısını deyirəm. Qurbat müəllim qabaqsa deyir hamısı. Az eləyək, qabaqdan gələn 96-cı il Fəhrad müəllimin ürəyində, qəlbində nə varsa qoy ona nail olsun, qoy o işin həmişə dalınca olsun, öz fikrində olan nailiyyətlərin sahibi olsun. Sağ olun.
Dediyimə baxmamış, dedim nə oldu? Düşün ki, Allah'ımız bizi yaradanda eyni yaradır. Aramızda fərq koymuyor. Bu günləri o fərqi birbirinin arasına salan özümüzük. Sizdən çox xahiş edirəm, hamınız özünüzə qiymət verin. Siz Allah'ın bəndəsisiniz. Bu günləri qida, geyim, yaşayış fərqi birbiriniz arasında olmamalıdır. Fərq əqidədə ola bilər. Qidada, yaşayışda, geyimdə fərq olmamalıdır. Tərəfkar olun, başınızı uca saxlayın. Hamımız indi analar oturub burada, hamımız igidlər böyütmüşsünüz. Onlardan şəhid olanlar da var, Allah onlara rəhmət eləsin. Əlil olanlar da var, Allah onlara kömək olsun. Allah onlara can sağlığı versin. Siz təsəvvür edin ki, sizin böyütdüyünüz o evlatlar ki var ha. İnandırım sizi, siz bəlkə də heç bilmirsiniz ki, onların qiyməti nədir? Kim şəhid ola bilərdi? Kim əlil ola bilərdi? Yalnız namusluğu yüksək səviyyədə olan insanlar, yəni sağlam insan, o dərk eləyə bilirdi ki, müharibəyə getmək lazımdır. Vətəni qorumaq lazımdır. Namusunu çəkmək lazımdır ana, atanın, bacının, qardaşın. Siz həmişə fəxr eləyin. Sizin evlatlarınız sağlam insan böyütmüsünüz siz. O ki, kim gedmir, kolda gizlənir, onlar xəstədir. Onlar kamil insan deyil. Onların heç Allahın yanında da hörmətləri olmayacaq. Bir də unutmayın ki, Allah şəhidləri rəhmət eləsin. Şəhid heç vaxt ölmür. İnandırıram sizi ki, onların ruhu bizim ətrafımızdadır. Onların ruhu veriləcək sizin evə nəticəyə. Onlar yenə qayıdıcılar sizin evə. Unutmayın onu. Həmişə başınızı uca saxlayın, tələb eləyin. Tələb eləyin. Biz millət tələbkar olmasaq biz yatmamalıyıq. Biz tələb eləməliyik, zavod direktorundan tələb eləməliyik, sexdən tələb eləməliyik, zavod naçarnik sexindən tələb eləməliyik. Nə vaxta qədər bu belə gedəcək? Nə qədər biz öz həyatımıza, öz günlərimizə laqeyd baxacağıq. Həyata insan gətiririk, övlad gətiririk. Məhər biz övladı əzab, əziyyət çəkmək üçün gətiririk. Bu kimin üçündür bu övlad? Məhər bu övlad gələcək Azərbaycanın vətəndaşı olmayacaq. Gələcək Azərbaycan deyil o evladlar. Bəs buna nə laqeydlikdir biz? Bu günləri onlara əzab, əziyyət, işgəncə gətiririk. Onları beli bükülməyə gətiririk. Mümkününüz oldu, olmadı, sizdən hamıdan xahiş edirəm, evlatlarınızı oxudun. Savada sarı yönəldin, elmə sarı yönəldin. Bizim çıxış yolumuz onu ilə bağlıdır. Əgər bizim millət savadsız olsa, bizim gələcəyimiz olmayacaq. Biz koloniya şəklində düşə bilərik, bizim üzərimizdə ağalıq eləyəcəklər. Mən dünən televiziyada dedim ki, konfet kağızı ilə bizi allada bilərlər. Ona görə çalışın, çalışın evlatlarımızı, uşaqları çətinlik də olsa oxutdurun, böyüdün. Bir də bax, bugünkü gün mən sizə inandırım, siz bir-birinizdən xəbərdar olun, bir-birinizdən əl tutun. Bu günlər hər birimiz bir-birimizi qorumalıyıq. Bizim bu müqəddəs Allah qarşısında olan borcumuzdur. Allah insanı yaradanda o özü üçün, yəni o insan özü üçün yaşamamalıdır, o insanlıq üçün yaşamalıdır. O həyata gəlirsə insanlar üçün gəlir. Məyər hansı insan insansız bir yaşayış tərzi görüb? Siz həyata gəlmişsiniz, yaşlı qadınlar, yaşlı kişilər, neyle, özünüz üçün nə gün gördünüz? Məyər siz öz həyatınızı evlada həsr eləmədiniz, evlad böyüdmədiniz. Siz evladı böyüdəndə nəsə güdürdünüz, nəsə umurdunuz ki, bundan bir xeyir əldə edəcəksiniz. Onun 1% sizin idi ki, ya qismət, aparıb bastırar, bastırmaz. O həyata gələn evlad bütün insanlar üçün idi. Bu günləri hər bir ata, ana başa düşməlidir ki, evlad fərqi olmamalıdır. Evlad varsa hamımızın evladlarıdır. Əsl ata, ana qayğısı belə olmalıdır. Evladların arasında fərq görə biz qoymayaq. Evladlar bizim gələcəyimizdir. Bizi qoruyanlardır. Bizim torpağın gələcəyidir, nəslin gələcəyidir, millətin gələcəyidir. Bunu hamımız başa düşməliyik. Heç nəyə, heç kəsə, heç kimə baş əymək lazım deyil. Yalnız Allahdan başqa. Bizim yolumuz odur. Nicat yolumuz odur. Bizi yaradan alim bilir ki, bizim həyat tərzimiz nə cür olmalıdır. Adi bu telefonu biz götürsək, görürsünüz ki, bunu yaradan alim altına texniki pasport qoyur ki, mən bundan istifadə eləyəndə çaşmayayım, yəni düz istifadə eləyim, bunu təmir eləyəndə çaşmayayım. Bizi yaradan o böyük alimimiz Allah'dır. O bilir ki, bizim yolumuz, yəni nicat yolumuz hardandır. Onun üçün də bizə bu Quran-ı Kərimi verib.
Bu bizim qayda qanundur. Bu bizim o yolun, divara da yazmışam ki, Allah dərgahına gedən yolun xəritəsidir. Yəni biz ondan istifadə etsək, çaşmarıq, azmarıq. Hətta bizim sağlamlığımız orada var. Məni düz başa düşün. Yalnız Allaha, müraciət edin Allaha, çağırın Allahı, sevin onu. İnandırım sənə, Allahın yolu ilə biz geçsək, yaxın günlərdə gözəl gələcəyimiz olacaq. Bu nə əzab əziyyətdir. Məyər Allahın bəndəsi, Allah onu yaradanda bu gün üçün, ağır gün üçün yaratmışdı. O əziyyət çəkməliydi. Bu günləri çəkdiyimiz əziyyətlər də mən inandırım sizi ki, hamımızın öz bəlalarımızdır. Öz savadsızlığımız ucbatı, həyata laqeyd baxmağımız ucbatı, tələbkar olmamağımızın ucbatı, getirdi çıxartdı bizi bu günə. Vaxt var idi biz əti çörəyi tullayırdıq. Sürücülərimiz benzini ağacların dibinə tökürdülər. Bu israfçılığa yol verirdir. Bax, bu günlər o əzab əziyyəti biz çəkilir. Allahın yolundan döndük, uzaqlaşdıq. Amma görürsünüz ki, insan çətinə düşəndə istərsəniz Allahın çağırır. Allaha yalvarır. Bu nədir? Bu o daxildə olan ikinci, yəni ki, ilahi bədəndir ki, o Allahla bağlıdır. Biz yenə onu ilə müraciət edirik Allahımıza. Amma yaxşı günlərdə biz Allahı tanımırdıq, Allahı yada salmırdıq. Bu günləri nicat yolumuz odur. Hamımız Allahla, yəni Allahın qoyduğu qayda qanunla, şəriət qanunu, muhumatçı yox. Bəzilərimiz onu muhumatçı yozurlar, cəmaatı çaşdırırlar, Allahdan uzaqlaşdırırlar. Bizim Allahımız deyir ki, hər bir insan böyük bir elm sahibi olmalıdır, oxumalıdır, gözəl həyatı olmalıdır, gözəl yaşayışı olmalıdır. Dünyada nə varsa Allah bizim üçün yaradır. Hamımız üçün də bir cürə, fərq olmamalıdır. Qida, geyim, yenə deyirəm, yaşayış fərqi insanlar arasında olmamalıdır. Yalnız əqidə fərqi, biri biraz ağıllı olar, ondan biri biraz ağılsız olar. Yalnız fərq bunda olmalıdır. Amma bir günlər biz Allahın varı ilə, Allahın malı ilə özümüz, ağa kimi özümüzü hiss edirik. Özümüzü qaldırırıq. Hamam suyu ilə, yəni Allahın malını paylayırıq, nəsə özümüzü bir hörmətli bir şəxs sayırıq. Məyər bu payladığımız, verdiyimiz Allahın malı deyil. Bizim özümüzün nəyimiz var burada? Heç bədən özümüzün deyil. O da Allahındır. Vaxtı çatanda bu bədən yetişəndən sonra torpaq onu alır qoyunlar. Hamımız bunu dərk eləməliyik. Xahiş edin, cavanlara, uşaqlara, qoyuların gözəl gələcəyi olsun. Alim olsunlar, savadlı olsunlar. İnsan xasiyyəti, xüsusiyyətli bir şəxslər olsunlar. Amma bu günləri bizim əksəriyyət cavanlarımız görürüz ki, insanlıqdan uzaqlaşırlar, maşına dönürlər, biri nəşə çəkir, biri piyansqalıq eləyir. Məyər Allahımız bunu bizə arzulayıb mı? Biz hamımız bir gün çalışmalıyıq ki, Allahımızın istədiyi insanı qaytaraq öz yoluna. O Allahımız istədiyi kimi olsun. Necə Allahım onu görmək istəyir, o şəkildə olsun. Bu günlər elə bu elədiyimiz əməllərdə inandırım sizi ki, mənlikdə gör. Xahiş edirəm, mənə nə sağ ol deyin. O barədə heç mənə bir başqa söz-söhbət lazımdır. Bu Allahımızın hökmüdür. Allah tərəfindən gələn nidadır, hökmdür. Bu günlər hər bir Azərbaycan vətəndaşının borcudur. Mümkünü olan hamı eləməlidir. Bu, hesab edin ki, bu Allah tərəfindən sizə göndərilən bir borcdur. Yaxşı günlərimiz olar qaytararsınız. Amin.